Bəs sumkalar hanı? Sumkalar gələcək? Bəli, bəli, indi gələcək. Mən özüm şəxsən bununla məşğul olacaq. Yaxşısı budur ki, onlar tapılsın. Biz elə indicə New York City-yə gəlmişik. Connor, gəl bura, Empire Building-in üstündəki buludlara bax. Görüncə möhtəşəm görsənirlər. Ey, o Empire State Building-in binasıdır. Möhtəşəmdir. Əla görsənir. Bu möhtəşəm şəhərdir, elədimi? Biri var ki, ona qıraqdan baxasan, biri də var, düz onun içində olasan. Biz bura ESPN, Reebok üçün gəlmişik. Döyüş kolleksiyasının buraxılması üçün və ən əsası işləmək üçün gəlmişik. Zəhmət olmasa, biraz arxaya çəkil. Bugün biz Reebok geyimlərinin buraxılışı üçün fotosesiya etdik. Hər şey çox gözəl görsənirdi və hər şeyi çox bəyəndim. İndi mən hiss edirəm ki, mən əsl atletəm və hər şey daha rəsmi və gözəl görsənməyə başlayıb. Uzunluğu əladır, mənim çox xoşuma gəlir. Nə bilim, onlar bacarıblar. Mən UFC-nin və Reebok-un əldiyindən çox böyük həzz alıram. Zəhmət olmasa, ayaqlarını və çiyinlərini elə qoy ki, sən küncdə durasın. Bitdi. Hər şey əlad, dostum. Çox sağ ol. Əl oturur. Elə oturur ki, istənilən adamı söndürərəm. Zala getmək, biraz tərləmək, azad olmaq, bu biznes üçün nə lazımdırsa məhz odur. Hara gedirik? O necə idi? Zərbəni hiss edirsən, hə? Gələk sıçrayış olsun. Əla. Ciddi məşq idi. Ey, sən hətta burdan da tərləmsən. Bu yaxşıdır. Bu əsl lazım olandır. Əla, möhtəşəm. Super. Həyatdan növbəti gün. Otellərdə yaşayırsan, harda bacarırsan işləyirsən və harda bacarırsan məşq edirsən. Hədəfinə doğru irəliləyirsən, improvizə edirsən, uyğunlaşırsan və nail olursan. Bu mənim həyatımdır. Mənə elə gəlir ki, bu otellərdə mən bir ömür yaşamışam, elədir? Və 2 həftədən də az vaxt sonra hər şey ona layiq olacaq. Elə indi? Hə, zəhmət olmasa bu xalatda qal, mən sənə deyənə kimi. Hə, göstərişə kimi. Aha. Biz indi oteldə, New York City-dəyik və bir neçə dəqiqədən sonra Reebok-un buraxılışına başlayacaq. Birazdan səhnəyə çıxıb, bir neçə dəqiqə ərzində yeni paltarlar nümayiş etməliyik. Bugün biz UFC və döyüşçülərin geyimləri barədə danışmağa yığışmışıq. Bugün mən hədsiz sevinirəm ki, UFC Reebok-la müqavilə imzalayıb və bizim imkanımız var ki, döyüşçülər öz şəxsi stillərini yaratsınlar. Deməli, bunu götürürsən, qulağıma taxırsan və bir neçə dəqiqədən sonra biz danışacağıq. Andre Pedernales, onun baş məşqçisi zəng elədi və dedi ki, Aldo'nun qabırğası çox bərk ağrıyır və o döyüşməyəcək. Və indi Connor'la müddətli kəmər uğrunda Chad Mendes döyüşəcək. Əgər bir insan həyatından qorxursa, onu məcbur eləmək olmaz ki, mənimlə döyüşsün. Bilirsiniz, həkim ona icazə verdi döyüşməyə. Bu sadəcə balaca bir əzikdir, amma buna baxmayaraq, o yenə döyüşməkdən imtina elədi və mənim fikrimcə, mən belə hesab edirəm ki, biz əsl kəmər uğrunda mübarizə aparmalıyıq.
McGregor hazırdır döyüşə, ranglarda ikinci yerdə olan Chad Mendes hazırdır döyüşə və Jose Aldo yenidən ringə qayıtdıqdan sonra bu döyüş baş tuta bilər. Fərqi yoxdur 11 ildə mənim qabağımda kim olacaq. Mən təzyiq göstərəcəm, irəli gedəcəm və qalib gələcəm. Bu ilk belə hal deyil ki, döyüşə bir az qalmış kimsə kardı tərk edir. Və indi biz Conor'u ayaq üstü və güləşdə daha yaxşı olan bir rəqibə qarşı görəcəyik. O buna bütün ömrü boyu hazırlaşıb. Ona görə irəli getmək, çəkini vermək və kəməri götürmək qalır bircə. Conor Mendes rahatlıqla udacaq və ondan sonra bilmirəm, Jose Aldo geri dönəcək və yaxud karyerasını bitirəcək və Conor orta yüngül çəki dərəcəsində yeganə çempion olacaq. Yaxşı ki, mən bu xəbəri indi bildim. Döyüşə bir az qalmış. Gec də öyrənə bilərdim. Amma sizə deyim, heç bir şey dəyişməyib. Hər şey olduğu kimi qalıb. Bəli, mən ayın 11-i Conor'la titul uğrunda döyüşürəm. Bəli, mən çalışıram, çəkimi salıram və Vegas'a uçacam. Bəli, bu hamısı doğrudur. İndi o ən yaxşı formadadır, həm güləş cəhətdən, həm zərbə cəhətdən və Conor'la döyüşə ən yaxşı stil cəhətdən hazırlanıb. Hə, uşaqlar, gəlin İrlandiya stilini aktiv edək, həmişə təzyiqdə saxlayın. Conor özünü vəhşi it kimi aparır, o hər zaman hürür. Conor döyüşü satmaqda ustadır, ancaq gic-gic danışmağı və boş-boş sözlər atmağı bilir, amma mənim beynim o heç vaxt girə bilməyəcək. Hər dəfə mənə çətin olanda kəməri yadıma salıram və mənə daha rahat olur. Mən güləşlə 5 yaşından məşğulam və bugünə kimi 1 il belə buraxmamışam. Turnirə qədər uşaqlar çox söz atıblar mənə və mən onları hər zaman udmuşam. Conor nə qədər də boş-boş danışsa, onu mən oktagonda o qədər bək döyəcəm. Artıq səbrim çatmır. Burada mənimlə tam komandadır. Hamı. Kiminlə ki, mən bu işə başlamışam. Hər kəs bir sahədə peşəkardır. Bizim grapplerimiz, zərbəçilərimiz var. Bizim MMA döyüşçülərimiz var. Mənim üçün fərqi yoxdur önündəki kimdir. Bugün 15 nəfər mənə qarşı dayanıb. Tək mənə. Hamısı müxtəlif ölçülərdə, müxtəlif bacarıqlarla. Ona görə fərqi yoxdur 11 yolda kim dayanacaq qabağımda. Mən özümə əla hiss edirəm, əsl dünya çempionu kimiyəm, pound for pound da ən yaxşı döyüşçüyəm mən.